Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə deməli Binəqədi kəsəbəsində Gülustan küçəsində 3 otağlı bir e, həyət evini təqdim edəcəyik. Çox münasib qiymətə satışa çıxarılıb. Evin qarşısında belə bir yer də var. Rahatcın yəni, məşin də saxlaya bilərsiz. Suyu, qazı, işığı, kommunalları hamısı var. Keçək belə bir kiçik həyətyanı sahə var. Ora baxaq. Ağlayla döşənilibdir. Evin podvalı var. Yerdən də hardasa 4-5 daş şürsüsü var. Buradan baxaq. Tam təmirli, 3 otağlı ev ilkin olaraq 35.000 manata satığa çıxarılıbdır. Qiymət olaraq çox münasib qiymətdir. Müəyyən razılaşma da olacaq qiymətdə. Kəsə içəriyə dəhliz var, yəni evdə koridor sistemi var. Otaqlara, mətbəxə, sanitar boşluğa hamısına keçib dəhlizdəndir. Girişdən sol tərəfdə belə bir 7 olçüdə mətbəx var. Mətbəxinin həyətə baxışı var, həmçində qonaq otağı. Mətbəxlə üzbəyiz olan hissə qonaq otağıdır. Baxaq. Belə bir normal ölçüdə, yəni evin tikili sahəsinə uyğun belə bir qonaq otağı var, həyətə baxır. 35.000 manat 3 otağlı ərit evi, Binəqədi qəsəbəsi, Gülistan küçəsində. Çox sakit də bir məhəldədir. Dəhlizdə baş tərəfdə burada solda sanitar qovşaq var, tam hazır vəziyyətdə. Yəni aksessuarlar yığılmış vəziyyətdə. Hamam tualet birliklədir. Və dəhlizin baş tərəfində isə 2 ədəd yataq otağı var. Bura birinci nisbətən kiçikdir bu yataq otağı. E, uşaq otağı kimi istifadə etməyiniz daha məqsədə uyğundur. Və ya hətta tək bir yataq da bura rahat yerləşər. Baxın. Belə bir yataq otağı. Sağ tərəfdə isə ikinci yataq otağı daha genişdir. Ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. 3 otaq tam təmirli, Binəqədi qəsəbəsi, 35.000 manata. Bu günlüy bizdən bu qədər. Zəhmət olmasa videonu mütləq bəyənin. Solda aşağıda bəyənmə düyməsi var. Və həmçinin də bu F hakkında öz fikirlerinizi yazabilirsiniz.